Salam olsun, hörmətli həmvətənlərim, azərbaycanlılar. Hər vaxtınız xeyir olsun. Biz bugün Amsterdam şəhərində təcili canlı yayıma çıxmışıq. Həmrəylik günüdür, həmrəylik saatidir. Amma bizim həmrəylik elanımız İlham Əliyev satqınının, Azərbaycanın talançısı, Azərbaycanın düşməni İlham Əliyevin satqınının elanı deyil. Bu həmrəylik saati, həmrəylik günümüz, həmrəyliyimiz doğru baş verməlidir. Bugün İlham Əliyevin təxribatçıları, İlham Əliyevin quldurları, onun hakimiyyətini ayaqda saxlamaq istəyən Mehriban Əliyevanı və İlham Əliyevi dövlətimizin başında saxlamaq istəyən xainlərin, kafirlərin, vətən xainlərinin Tofiq Yaqublu bəyə qarşı etdiyi təxribatı pisləyirəm. Buna yox deyirəm və bütün Azərbaycan xalqını bu gündə, bu dəqiqədə, bu saatda Tofiq bəyə dəstək olmaq üçün çağırış edirəm. Tofiq Yaqublu bəy vətənimizin dəyərli, vətənsevər və Azərbaycanın doğru azadlığını, demokratiyasını, parlaq gələcəyini istəyən şəxslərdən biridir. Və Tofiq bəyimizi dəstəkləmək bizim borcumuzdur. Bilirsiniz ki, Vasmoyun bazarında, Vasmoy kilometr deyirlər, Vasmoyun bazarında Tofiq bəyə qarşı maşınını vurub əziblər və ona qarşı onu döymək istəyiblər, təxribat ediblər, yəqin ki, həbs etmək istəyirlər. Çünki Tofiq bəy kimi vətəndaşlarımızı, vətənsevər övladlarımızı susturmaq üçün bu şərəfsiz rejim, bu xəyanətkar rejim, bu xain rejim əlindən gələni edir və ortada olan belə parlaq insanlarımızı qorxutmaqla o biri insanlara dərs vermək istəyirlər. Bu öz yerində. Tofiq bəyimizə dəstək olmaq üçün hər bir azərbaycanlı bu dəqiqə meydanda olmalıdır. Mən bunu sizə xahiş edirəm və deyirəm ki, Tofiq bəy Azərbaycanın dəyərli övladıdır. Tofiq bəy Azərbaycanı sevən birisidir və ona dəstək olmaq bizim borcumuzdur. İlham Əliyev deyilən bu satqın koronavirusu ilə bağlı fond yaradıb və bank hesabı qoyub. Bu, indi koronavirusuna 1 milyard, 2 milyard pulu olmayan İlham Əliyev müharibə edib Qarabağı necə alacaqdı? Buna bir cavab ver görə İlham Əliyev. Və utanmaz da oğurladığı milyardların, trilyardların, nə bilim, ölkənin dağıtmadığı hissəsi qalmamış bu satqın deyir ki, bir illik maaşını bu verəcək həmin fonda. Bu fondu nə üçün yaratmışsan sən? Azərbaycanda kimdir o fonda pul qoyan? Sənin ətrafında olan məmurlardan, deputatlardan və quldurlardan başqa kim Azərbaycanda heylə pulu var ki, gətirə həmin o fonda pul ödəyə? 150 manat, 200 manat maaş alan müəllimlər, həkimlər, yoxsa pensiyonerlər verəcək o pulu sənə? İlham Əliyev, sən bu cəmaatın başına nə fırıldağı açırsan, sən nə qədər utanmaz insansan ki, bu günündə Azərbaycanın iqtisadiyyatını məhv etdiyin, neftin qiyməti düşdüyü yerdə sən götürürsən, fond yaradırsan ki, koronavirus pandemiyasına qarşı bir dəstək fondu yaradırlar və bank hesabı qoyurlar ora. Sən Azərbaycan xalqını soyub taladığın yetməzmi ki, sən durub indi də fond yaradırsan? Həmin o uğurladığın quldur dəstələrinlə birlikdə talan etdiyi pulları niyə gətirib Azərbaycanda bugün Azərbaycan xalqına vermirsən ki, bu pandemiya zamanında evində otura rahat yeməyin yiyə, hesablarına pulu qoymursan? Niyə? Hə? O pulları sən uğurlamamsan mı Azərbaycanın milyardlarını? Bəli, çünki büdcəni boşaltmışsın. Və sizin bir dənə hayı-küyü dünyaya yayılmış Heydər fondunuz vardı. O Heydər fondunda Ruslar demişkən, razderban itələdiniz, hə? Ailən arasında, nə bilim, qızlarınla oğlun, arvadın, özün, Paşayevlər, Əliyevlər yığışdınız, Heydər fondunu darbadağın etdiniz, pulları dağıtdınız, qaça qaçdı, hə? Büdcəmiz, Yaşar Bayramov yazıb ki, büdcəmiz boşdur. Əlbəttə büdcəmiz boşdur. Büdcədə nə qalıb ki? Bunlar büdcəni öz ciblərindən qoyurdular və cibləri də indi neftin pulu olmadığına görə boşalıb. Sən Azərbaycandan uğurladığın pullarla bir dövləti necə ayaqda saxlaya bilərsən? Nə qədər saxlaya bilərsən? Satqın xain İlham Əliyev. Hə? Nə qədər saxlaya bilərsən sən Azərbaycanı ayaqda? Sən uğurladığın pullarla. Utanmaz da deyir ki, mən maaşımını... Bəs yaxşı, sən bir il nə yiyəsən? Mehribanın maaşına baxarsan və Mehriban niyə öz maaşını vermir Azərbaycanın vitse-prezidentidir? Hə?
Mehriban niye vermir öz illih maaşını? Yoksa siz ikiniz gözünüzü dikeceksiniz Mehriban'ın maaşına. Ne kadardı Mehriban Aliyeva'nın maaşı? Azerbaycan'da bilen varsa kahiş ederim canlı yayınımızın altında yaz. Ha. Diktatör plakatı da buradadır. Biz Hollanda'dayız, Amsterdam şehrinde. Herkes buradadır. Fikir verin. Hiç kimin hiç nevecine değil. Bak ikisi yan yana oturuplar. Siz epidemiye deyip yalandan cemaati gazlamak için neftin kıymeti düştüğüne göre fond yaradırsınız. Ne indi yine hansı memurların belin kıracaksan gören, hansı memurlara şerböhtan atacaksan. Çünkü hamsını özün yaratmışsan. Senin yarattığın bunlar nece diyorlar, buldurlardılar. Öz elinle yarattığın buldurlardan pul yığmağın da metodunu bilmirsen. Sen ki bilirsen, maskanı giyindirirsen Rusya'dan gelmiş killerlerin başına, gönderirsen her hansı bir icra bahçısının evine ya obyektine, alırsan eline satırsan. Kime satacaksan? Çünkü hamı pulsuzdur. Kimin duku çatar neyi alalar ki? Hemen pulun göstere, sen de onun sinesine çökesin. Sen özün böyük bir guldursan. Guldur İlham Əliyev. Azerbaycan halkı. Koronavirüsünden korkmak lazım değil. Valla bunu Allah gönderen bir virüstü. Ama Allah bize 50 yıl bundan önce Heydər Əliyev virüsünü göndermişti. En korkulu virüs. Heydər Əliyev yani Sovyet İttifakı'nın, Azerbaycan'ın en dehşetli bir virüsüydü. Gördünüz. Azerbaycan'da hakimiyette olduğu vakti, Sovyet vakti ne fırıldaklar işlerdirdi, hansı virüslükleri eliyirdi. Azerbaycan halkına pambık ektirirdi, pambığı satırdı harici ülkelere, pulları yığıp aparırdı, verirdi Moskva'ya. Çünkü yol açırdı özüne Moskva'ya. Sonra indi Azerbaycan'ın başında duran bak Mehriban'la İlham Əliyev. Bunlar virüs değiller mi? Bunlar her gün bize sübut etmirler mi ki Azerbaycan'da en büyük dünyanın belasıdır İlham Əliyev'le Mehriban Əliyev'a. Siz fikir verin ki gedir Moskva'dan bilet al, medal alır, Vatikan'dan medal alır, ne bileyim Arap Emirliklerinden medal alır, İran'a gedir gelir. Dünyanın her yerine bu burnunu sokur ki virüs kimi de. Yani başa düşürsün, Türkiye'den tesbih alır. Ne bileyim bugün Mübariz Mənsimov'u tutturan məsəl üçün İlham Əliyev deyir. Bunu herkes bilir artık. Ama neyse vətəndaşlarımız Mübariz Mənsimov'a azadlık demək istəyəndə İlham Əliyev'in onu tutturmasını dilə gətirmirlər. Dilə gətirmirlər. Çünki Mübariz Mənsimov'un zakazını veren Rövnak Abdullayev'le İlham Əliyev'dir. Halbuki... Why? Everybody is talking here. It's necessary. Okay. You have to make a distance with each other. Okay? I'm 3 meters from you or 4 or 5 meters. Okay. Stop. Ha. Azerbaycan'ın düşmanları da öyle İlham Əliyev kimi satkınlardılar. Ha, burada da iki tane adam oturup deyirler ki çok yakın oturuplar birbirine. Yakın birbirinden hoşları gelir. Deyirler ki biraz möhkem danışma. Onların səhhəti pozulur. İctimai qınağa gələrsən. Ha, neyse biz öz işimizdə olaq. Bizim məqsədimiz ən böyük virus İlham Əliyev və Mehriban Əliyevdir bu günlərdə. Ondan öncə Heydər Əliyevdir və bunların sülaləsidir. Bunları hakimiyyətini ayaqda saxlamaq istəyən bugün bazarda Tofiq Yaqubluya təxribat edənlər, bugün Mehriban İlham cütlüyünün, Əli Paşayevlə cütlüyünün hakimiyyətdə qalmasını sağlayanlar bilsinlər ki, neftin qiyməti düşən kimi sizin hamınızın belinizi Azərbaycan xalqı qıracaq. Düzdür, Azərbaycan xalqının heç vecinə də deyil, 25 olsun, 30 olsun. Azərbaycan xalqı bu dəqiqə İlham Əliyevin və Mehriban Əliyevanın yaratdığı sabitliyə aşiq olublar. Aşikcəsinə evlərində oturub bayra çıxmırlar və bu sabitlikdən xoşallanıb, kefallanıb, yıxılıb yatıblar. Veclərinə də deyil ki, İlham Əliyev və Mehriban Əliyeva bugün Azərbaycanı elə bir günə qoyub ki, Azərbaycan 100 ildə özünə gələ bilməyəcək. Çünki bunu qavramaq lazımdır, bunu qavraya bilmir insanlar. Çünki insanların əksəriyyəti mədəsi ilə düşünürsə, bilirsiniz, mədəyə yemək çatan kimi beyindən olan ifraz gəlir mədəyə, mədə başlayır onu həzm eləməyə, insanlar xoşallanır. Yəni bunu çox üzr istəyirəm bu ifadəmə görə, heyvani bir histir. Heyvanları da buraxırlar otlağa, otlağa getmədən qabaq mələşirlər, otlağa çatan kimi biraz yeyəndən sonra xoşallanırlar, kef eləyirlər. Bu qədər yəni laqeydlik. Öz taleyinə, övladının taleyinə, vətəninin gələcəyinə, öz övladının gələcəyinə laqeyd yanaşan insanlar ancaq mədəsi ilə düşünən insanlardılar. Çünki onlar beyni ilə düşünsələr, bilərlər ki, İlham Əliyev və Mehriban Əliyeva
cütlüyü Azerbaycan halkı için son 17-20 ilde Heydər Əliyev hakimiyete gelenden bunlar yaşayırlar da bilirsiniz. Heydər Əliyev hakimiyete gelenden bunlar Azerbaycan'ı talan eləməklə məşğuldular. Mehriban Əliyeva öz ətrafını yığırdı, pulları yığırdı, var dövləti yığırdı. Bugün İlham Əliyevlə kəllə-kəlləyə gəlmək üçün İlham Əliyevdəki bilirsiniz neft şirkətinin zam müdürüydü. Müdürün zamı, müdür olmaq istəmirdi. Bicbaladı da, istəmir ki o müdürlüyü eləsin. Zamlıq eləyirdi. Ha, sonra da oldu parlamentdə, sonra da oldu deputat nə bilim nə gəldi dövlətin başına. Hətta atasını belə dondurdu xaladelnikdə. Və bu virus İlham Əliyev, Mehriban Əliyeva, Əli Paşayevlər virusu koronavirusundan da dəhşətli bir virusdur. Koronavirusu qripdir. Məsafə saxla, yəni əlini yu, insanlarla çox yaxın ünsiyyətdə olma, gənclərə heç toxunmur, amma koronavirusu bu plusları var ki, gənc insanları öldürmür, xəstələnsələr də onlar heç xəstəlik keçirmirlər, hiss eləmirlər bunu. Amma İlham Əliyev və Mehriban Əliyev Azərbaycanın gəncliyini, Azərbaycan gənclərini, Azərbaycanın yaşlılarına pensiya verməməklə, müəllimlərini, həkimlərini, bütün ölkəni məhv edirlər. Yəni, hər gün ölənlərin sayı, rəzil olanların sayı, ölkəni tərk edənlərin sayı koronavirusuna görə deyil, İlham Əliyev və Mehriban Əli Paşayevlər sülaləsinin virus, yəni süper virus olduqlarına görədir bu. Ha, bızıtdılar, getdilər, burada iki nəfər vardı. Güya bunlar özlərini bomba oğlan sayırlar da. Ha, biz burada İlham Əliyev, Mehriban Əliyeva virusuna qarşı vuruşuruq. Bunların da vəziyyəti yaxşıdır. Ha, mənim səsimdən qorxdular, qaçdılar, getdilər. Bəli, biz hər yerdə İlham Əliyevi, Mehriban Əliyevanı dəstəkləyən ölkələr, nə bilim, susan ölkələrin hamısının kefini pozacağıq, narahat edəcəyik. Bunu mən bir neçə dəfə demişəm. Heç kimdən heç nəyə icazə almayacağıq. Çünki mən 2009-cu ildə Hollandiya vətəndaşı olaraq, bilirsiniz ki, mənim bir vətəndaşlığım var, o da Hollandiya vətəndaşıdır. Azərbaycanda bu şərəfsiz sülalənin killerləri, quldurları, şərəfsizləri mənə yaxaladıqları zamanda Hollandiya hökuməti mənə dəstək olmadı və bu Hollandiyalıların kefini pozmaq, bu Hollandiya hökumətinin kefini pozmaq mənim borcumdur. Çünki bunlar, bax bu Avropalılar, mən min dəfə deyirəm ki, Avropalılardan əl çəkin, Amerikalılardan əl çəkin, dünyanın başqa ölkələrindən əl çəkin. Biz gələcəyimizi qazanmaq üçün, bax bu xəyanətkarlardan xilas olmaq üçün azərbaycanlı olaraq, həmrəy olaraq, bir olaraq vətəndaşlarımız birləşməlidirlər. Yenə deyirəm, maşenliklərin birləşməsi İlham Əliyevlərin ətrafında birləşiblər o maşenliklər. Adlarını da çoxları qoyublar müxalifətçi, o maşenliklər İlham Əliyevə işləyirlər. Onların bizlə həmrəy olmasına mən yol vermərəm. Onlar bizlə həmrəy olmasınlar. Mən səmimi, şərəfli, namuslu, vətənsevər, Azərbaycanın gələcəyini istəyən, bu sülalənin doğrudan da devrilməsini istəyən Azərbaycanlıları çağırmaq istəyirəm həmrəyliyə, çağırıram həmrəyliyə. Tofiq Yaqublu kimi şərəfli vətəndaşımızın haqqını bugün onun döyülməsini ya maşınının əzilməsini, ona qarşı olan təxribatı qarşı çıxmağa həmrəyliyə çağırıram insanları. Anlayırsınızmı? Mən istəmirəm maşenliklər, muşenliklər yalandan ayaqları, qolları, qapıları əl arasında qalanda, nə bilim, qapı arasında qalanda, hakimiyyətdən təzyiq olan kimi mən müxalifətçiyəm deyim, davay urra eləyək, onları müdafiə edək. Bunların hamısı taktikasıdır bu xəyanətkarın, o xəyanətkarın. Bunlar hamısı onların taktikasıdır. Bunu inanın mənə, inanın mənə. İnanın ki, bunların taktikasıdır. Bunlardır virus. Azərbaycanı bugünə qoyan, bugün gör nə həyatsızdır ki, bu koronavirusuna qarşı Hollandiya artıq 200 milyarddan çox pul ayırıb, hələ də ayıracaq. Amerika, nə bilim, trilyardlar ayırır, dövlət ayırır bunu. Çağırıb demirlər ki, ay Ronaldo, nə bilim, Messi, sənin milyardların var, gətir ver indi. Amma bu xəyanətkar fond açıb. Nə fond açmışsan, sənin büdcəndə 2 milyard, 3 milyard artıq pul yoxdurmu? Sənin milyardları yığıb aparmışsan Azərbaycandan. Gətir, qoy indi Azərbaycan xalqı yesin də xəyanətkar. Mən sizə dedim, o deyirəm maaşı, bir illik maaşımı ayırmışam, fonda verəcəm. Yalan deyir, gözünün içinə qədər o büdcədən ayırdığı pullar vardı ha ki, filan işə filan qədər pul ayırıb. Onun hamı heç birini ayırmırdı bu. Micra başçılarına, nə bilim, nazirlərə, başqa quldur məmurlara göstəriş verirdi ki, ged o yolu düzəltdir. Onlar da nə edirdilər? Onlar da Azərbaycan xalqının xırtdəyinə çöküb, dərisini soyub, o pulları yığırdılar. O məbləği yığa bilmədiklərinə görə 100 milyon dollar xərclənib düzəldilən yola 50 milyon dollar xərcləyirdilər. Naprimer də, yəni məsəl üçün.
Herşleyirdiler. Ona göre de yollar bir aydan sonra uçup tökülür. Körpüler uçur tökülür. Çünkü en birinci hayanetkar bak bu ikisidir. Bunlardılar. Heydar Fondu hanı. Heydar Fondu nece oldu? Ha? Heydar Fondu'nun razdarbanı telediniz mi İlham Aliyev, Mehriban Aliyev o evlatlarınızla? Hara dağıttınız? Niye Heydar Fondu'nun pulu ayırmırsan şeye? Dünyada şöhreti getirdi. Heydar Fondu hansısa katakombanı təmir etdi. Hansısa kilsəni təmir etdi. Heydar Fondu Kislavodski'de şadlıq evi tikdi. Heydar Fondu məktəb tikdi Ulyanovski'de. Və bu Heydar Fondu bugün Azərbaycanda o acından ölən vətəndaşlara niyə bir yardım etmir? Çünki Heydar Fondu sənin o imitasiyanıdır, sənin fırıldağınıdır. Fırıldağındır da hələ də. 20 min dollar Oktay Gülalıyev'in müalicəsinə verə bilmədiniz. Həmən geri çəkdiniz söhbəti. Bildiniz mi siz hansı xəyanətkarlardansınız? Bak bunlardır her şeyin başında. Bizim bir tek virüsümüz var. O virüste İlham Əliyev ve Mehriban Əliyeva virüsüdür. Bunlardan xilas olmak için Azerbaycan halkını, vətənsever, şərəfli insanlarımızı, bir daha deyirəm, maşennikler bize lazım değil. Maşennikler bunların etrafında birleşipler. Yine o müxalifətçi adıyla maşennikliği eləyib yanımıza gelenler, gedin bunların yanına. Bizim yanımıza gelmeyin, xəyanətkarlar. Azerbaycanı sevenler, Azerbaycan seven vətəndaşlar. Varı dövləti olan insanlar, məsəl üçün Mübariz Mənsumov kimi varlı dövlətli oğlanlarımız yenə var. Bugünlərdə ayılmaq vaxtıdır. Azərbaycanda bir bu rejimi biz devirə bilsək, Mübariz Mənsumov kimi varlı oğullarımızın hesabına, milyarderlerimizin hesabına bunları devirseydik, bugünə qədər indi Mübariz Mənsumov da tutulmazdı, Azərbaycan xalqı da küçələrdə olmazdır. Yəni mənim sözüm bütün bugün Azərbaycanda Ağalarovlar sizə də aiddir, nə bilim Vahid Ələkbərov, sonra Telman İsmailov, siz ne vaxta qədər, Azərbaycanın milyarderləri çoxdur. Amerika'da, Kanada'da, Avropada milyardlarınız var. Sizden pulu istəmirlər ki, gəlin siz sadece kömək edin. İnsanlar bu sülaləni devirsinler ki, Azərbaycan xoşbəxtliyinə qovuşsun. Siz de şerefle, namusla başınız yuxarı deyəsiniz ki, siz biznesmensiniz. Çünkü bunlardan kazanırsınız belki o pulları. Ona göre gözünüzü, gözü kölgəlisiniz mi bunların yanında, ha? Deməli, hamını bunlar əllərində saxlayır, hə? Bax, budur mənim çağırışım, budur mənim Azərbaycan xalqına deməyim. Koronavirusundan qorxmayın, sadəcə bu virus var, gənclərə yapışmır, gənclər bunun daşıyıcısı ola bilərlər, gənclərdən aralı durun, yaşlı insanların evinə yeməyi gətirib, qapıdan verib qayıda bilərsiniz, hara çıxsınızsa, küçəyə çıxdınız, qapını açdınız, bağladınız, sabunla əlinizi yuyun, evinizdə ekstra təmizliklər edin, pilisos duyun, yuyun, təmizləyin. Çirkli şeylerden istifadə etmeyin. Yemeği yiyen kimi qabları yumaq lazımdır. Yemeği bişirerken bütün erzakları yumaq lazımdır. Meyve tərəvəzdən çoxlu istifadə edin. Və çalışın ki bu virusa bulaşmayın. Yani gerek yoktur. Bu virusa bulaşıp çoxları deyir ki mən cavanam, mənə heç nə olmaz. Sənə heç nə olmaz ama başka bir xəstəsinə yapışarsa ölər insan. Ölməsin, niyə ölsün? Bir de ki ölümdən qorxmaq lazım deyil axı. Ölüm sənin əlində deyil. Səni yaradan yaradıb, səni atan anan doğub, əkib doğublar, böyüdüblər və sən istədiyin zaman ölə bilməzsən. Sənin ölümün Füzuli bəyin gözəl bir sözü var. Deyir ölümdən qorxan tez ölür yoxsa qorxmayan tez olur. Sən kimsən ki sən ölümdən qorxasan ya qorxmayasan, öləsən ya ölməyəsən. Səni yaradan yaradıb istədiyi vaxtda da öldürəcək. Sadəcə şərəfli yaşamaq lazımdır, namuslu yaşamaq lazımdır. Heç kimin haqqını yemək lazım deyil, heç kimə təxribat işlətmək lazım deyil. İnsan kimi yaşamaq lazımdır. Bir-birinin arxasınca fırıldaqlar işlətmək lazım deyil. Siyasət konuşursunuzsa siyasət konuşun. Şər atmaq lazım deyil insanlara. Budur əsas məsələ. Kim kimə şər atırsa Allah onun belasını verəcək. Birinci də Azərbaycan xalqı onu ayaqlar altına alır. Neyse biz bugün Amsterdam şəhərindeyik. Gənclər oturublar orada özləri üçün. Yaxın-yaxına, çox yaxın oturublar. 2 metr məsafə saxlamayıblar. Hollandiyada ümumiyyətlə mən həmişə demişəm ki, Hollandiyalıların və Hollandiya xalqının ümumiyyətlə hər bir baş verən hadisəyə öz baxışları var və öz yanaşmaları var. Hollandiya dövlətinin də hər bir hadisəyə qarşı özünə məxsus yanaşması var. Bax, fikir verin. Belçika'da bağlayıblar, küçələrə çıxanları 2-3 nəfər bir yerdə. Bir adamın 3 uşağı varsa, bu 500 avro cəza yazırlar. 3 nəfər bir yerdə sizə. Nə olsun indi? Övladı ilə 2 nəfər, 3 nəfər bir yerə çıxmaq istəyirsə küçəyə, niyə çıxmasınlar? Sadəcə qaydaları insanlara başa salın, anladın və bununla da bağlı insanlar öz tədbirini götürsün. Kim ölmək istəyirsə geçsin, ölsün də. Bizə nə var ya ondan? Vallahi da.
Sadece bu genç insanlar çalışmayın ki bu acayip durumdan, bu korkulu durumdan istifade edip deyesiniz ki cool, yani özünüzü böyle gururlu aparasınız ki gençlere hiç ne olmur. Hemen çıkım onda küçelerde kimi istesem tutum öpüm yani yakın gedim. Böyle değil bu. İnsanda vicdan olmalıdır. İnsanda vicdan olmalıdır, şeref olmalıdır. Bizim öz virüsümüz var. Ben size derim Azerbaycan'ın en büyük virüsü. Bak bunlardılar. Bunlar. Heydar Aliyev'in heykellerini bu günlerde istifade edip polisler de korkur her şeyden. Aşırmak olar. Azerbaycan'da buldozeri verin üstüne aşırın, onunla da inkılap başlayacak. Ben size deyirim. Kariş'te biz yeterince ettik. Bunları mutlaka bastık. Ne bileyim Rumunya'da zaten bunların heykeli var Heydar'ın. Onu da aşırabilir. Ama onunla inkılap baş vermeyecek. Azerbaycan'da Heydar Aliyev'in heykellerini aşırdacı yıksa inkılap baş vereceği onda. Bak budur esas mesele. İsteyirsinizse ki Azerbaycan'da bu rejimi devirek, o milyarderler, milyonerler oğullarımıza pul vermelidiler. O pulla da gidip bunları aşırtmalıdırlar. Tutulsalar, hapiste olsalar ailelerine pul verilmelidir. Ki aileleri yemek yesin, çay içsin, çörek yesin ki demesinler ki Azerbaycan'ı seven bir oğul gitti bunu etti. Azerbaycan'ın parlak geleceğini isteyen, gençlerimizin geleceğini isteyen bir insan gitti. Heydar Aliyev şov garifinin heykelini aşırdı ama onun ailesine kömeği olunmur, onun hapiste olmasına kömeği olunmur. Kömeği edeceği biz öz aramızda ama yani o milyarderler var ki pulları kazanırlar ha. Bunlarla birlikte alttan hiç olmasa verin o gençlerimize, onlar inkılap eylesinler de bunlardan da canınız kurtarsın, gözü kölgeli olmayın, o milyarlarınızı rahat haşlayabilirsiniz. Bunların yanında gözü kölgeli, evi yoktu da bunlarla kazanmışsınız ama indi görürsünüz ki sehf etmişsiniz. Bir sehfinizi bir başa düşün, anlayın, sehfinizden taşının, Azerbaycan halkı için neyse edin, bu sülaleden canımız kurtarsın. Görün adam ne kadar naklıdı ki. Koronavirüs pandemiyasına karşı hesap açıp fond elan edip hesap açıp ve deyir ki ben öz pulumu diye illik maaşımı veririm bu fonda. Bu kadar hain insan olar. Canlı yayınımızı paylaşmayı unutmayın. Artık derecede hahiş ederim. Bu dakika bize 555 nefer bakır, 600 nefer bakır. Sizden artık derecede hahiş ederim. Canlı yayınımızı paylaşın ki insanlar bilsinler ki bizim virüsümüz kimlerdiler. Bu pandemiye virüsten, koronavirüsünden biz canımızı kurtaracağız. Azerbaycan'ın insanları da kurtaracak, bütün dünya da kurtaracak. Böyle virüslerden tarihte çok olup ülkeler, şehirler yoka çıkıp. Yani bu 2000 o neçinci yılıydı? 12 idi, 13 idi. Hello. İt de gelir, gezir küçede ha. Yani itlerden, pişiklerden hastalık insana bulaşmır. Bunu da diyeyim size. Yani itler ve pişikler o hastalığı götürmürler. Canlarında yoktu o hastalık. Yani onlardan hiç kime hastalık bulaşabilmez. Ondan korkmayın. Ha. Yani biz ne vakte kadar bu Azerbaycan'ın bu gizli milyarderleri, milyonerleri bunlardan korkacaklar. Hiç ne etmeyecekler. Herhalde ellerine fırsat düşen kimi... Ellerine fırsat düşen kimi bu hainlerle birlikte pul kazanacaklar. Revnak kimisiyle, ne bileyim o birisi kimisiyle. Sonra da bunlar da onları tuttu bastı içeri. Bak Mübariz Mensimov kimi. Tuttu bastı içeri. Bunun zakaşıkı bak bunlardılar. Uzağa niye gelirsiniz? İlham ve Mehriban Aliyeva. Ne kadar şekilleri var bir yerde. Ne kadar Revnak'ın şekilleri var bir yerde. Yani Mübariz Mensimov vaktinde bunlardan aralı durmalıydı. Onları yakına bırakmamalıydı. Sen Türkiye'de yaşayırdın, Türkiye vatandaşısan, Türkiye'de biznesin var. Bu hainlerle ne işin var? İmkan yaratsaydılar sana. Sana imkan yaratsaydılar sen Azerbaycan'da olardın da milyarder. Niye gelirdin Türkiye'de olurdun? Biz gelip burada Avrupa'da yakşı hayat yaşayırız. Bize imkan yaratsalar gidip öz vatanımızda yaşayarız da. Bu hainlerdi da her şeyin başında dura. Biz biraz önce biz bunlardan hilas olmalıyız da. Mübarizi destekleyen dostlara hahiş ederim. Yani biz bu vaziyete bizi salan bunlardılar. Siz fikrinizi bir yere toplayın, gücünüzü bir yere toplayın. Bunlara karşı ben mitinge çağıranda bir nefer çıkmış çöle. Ha? Mübariz Mensubov'u tutan bunlardı da. Ha? Bunlara karşı çıkmalısınız çöle. Ben 20 ildi, 10 ildi, 15 ildi, 8 ildi, 7 ildi, neslim, köküm. Bunlara karşı mübarize aparırız da mübarizi tutturanlara karşı. Benim statuslarımın, videolarımın altında yazdılar ki mübarize niye destek olmuşsam. Ben desteğim daha mübarize. Ben 20 yıldır bunlara karşı vuruşuram daha. Neslimi, kökümü kurban vermişim. Körpe uşakları kurban vermişim. Varımı, devletimi, her şeyimi kurban vermişim bunlara karşı mübarizede. Sağlamlığımı koymuşam bu yolda ben. Anamı öldürüpler, atamı öldürüpler, Qarabağımı satıplar. Ben neyinemeliyim ben?
Bəs hamımız birləşib bunlara qarşı biraz öncə biz mübarizəni gücləndirməliyik, bunları devirməliyik ki, elə şərəfli oğullarımız mübariz kimilərinin başını yeməsinlər. Bunu niyə siz anlamırsınız? Kanadadan, Amerikadan belə, Rusiyadan belə bircə dəfə çıxıb o diktatoru tanıdaq aksiyasında siz bunun şəklini yapışdırıb, mak götünüz çox üzr istəyirəm, duxunuz çatdı mı? Gedib bunun şəklini yapışdırıb deyəsiniz diktatordur bu. Amma bugün Mübariz Mənsumovun bunların tutduğunu bilirsiniz, şəkilləri ilə Mübariz Mənsumova azadlıq deyirsiniz. Bunları birinci dünyada tanıtmaq lazımdır ki, Mübariz Mənsumovu tutduran bak bunlardırlar. Siz anlayırsınızmı onu? Ha, çox danışdım. 545 nəfər baxır. Xahiş edirəm 545-iniz də canlı yayımımızı paylaşın. Hər kəsə bu mesaj çatsın ki, Tofiq Yaqublu bəyimizə qarşı bugün təxribat olub. İlham Əliyev və Mehriban Əliyeva cütlüyünün, Əli Paşayevlə cütlüyünün apardığı anti-Azərbaycan, anti-Azərbaycanlılar. Bu özü ünsür, xəyanətkar. Bu özü xain çıxıb deyir ki, bayram günü Azərbaycan xalqını təbrik etmək üçün bu çıxır efirə və Azərbaycan xalqının yarısını təhqir edir. Bu necə bayram təbrikidir? Bu adamın başı qaçıb da. Neftin qiyməti düşdükcə bu adamın başı qaçır. Çünki bütün gəlirləri, bütün ölkənin idarə etmə sistemlərini hamısını öz əlində toplayıb, heç bir nazir, heç bir icra başçısı, heç bir məmur öz başına, öz istədiyi kimi, yəni vətənin üçün xidmət edə bilməz. Çünki hamısını pulla alır, hamısı buna pul verib, işə düzəlirlər və ölkədən koronavirusun götürür öz nəzarətinə. Sabah bir Beyləqanda bir keçi fermasında bir keçi doğa bilməyəcəksə, İlham Əliyev onu götürüb nəzarətinə doğuzduracaq. Yəni, bu günə qədər gətirib çıxartmısan sən bu ölkəni. Hər şeyi öz nəzarətinə götürürsən. Bək bir adam indi koronavirusu dünyanı basıb, sən fond düzəltdirirsən. Bək sana 10 milyardda, bək Qarabağı sən nə ilə alasın? Bir dənə koronavirusuna qarşı mübarizə edə bilmirsən sən ölkəndə. İnsanlara yeyib içmək verə bilmirsən. Bək sən müharibəni nə ilə edəcəksən İlham Əliyev? Kiminlə edəcəksən, hansı pullarla edəcəksən, büdcəni dağıtmışsınız, ölkəni dağıtmışsınız, əskərin silahını satmışsınız, kəşfiyyata ayrılan pulu satmışsınız, siz bu ölkəni məhv etmişsiniz. Ona görə də, hörmətli həmvətənlərim Azərbaycanlılar, sizdən artıq dərəcədə xahiş edirəm, biz bir olaq Azərbaycanlılar, maşenliklər yox, satqınlar yox, fırıldaqçılar yox, onlar İlham Əliyevin yanına getsinlər, necə ki yanındadırlar. Ha. Bizim yanımızda yox. Azərbaycan xalqını, Azərbaycanı təmiz sevən insanlar biraz öncə birləşərək, həmrəy olaraq bu rejimə qarşı mübarizəni gücləndirib, Mübariz Mənsumov kimi oğullarımızın azad olunmasını istəyirsinizsə, bunlara qarşı biz birləşməliyik. Bəli, bu qədər. Öpürəm, bağırma basıram. Çox sağ olun izlədiyiniz üçün. 555 nəfər baxır. Xahiş edirəm 555-iniz də canlı yayımımızı paylaşın. Sizə Amsterdam şəhərindən çoxlu-çoxlu salamlar. Koronavirusundan da özünüzü qoruyun. Ən birinci, bu arxamda asılan şəkilləri, asılan Əli Paşayevlər sülaləsi olan virusdan canımızı qurtarmalıyıq. Ən qoruyucu virus odur. Onlar 2 metr, 3 metr bizdən məsafə saxlamalıdırlar. Ümumiyyətlə, o başqa planetə, Marsa zada, Elon Musk'a bir dənə məktub yazar ki, götür o bir dənə Mars planetini yarat, bunları da götür apar yanına. Bunlar lazımdır sənə. Sağ olun.